Bir neçə saat sonra Gədəbəy rayonunun Miskinli yaylağında Milli Yaylaq Festivalı keçiriləcək. Festival ilk dəfə də Azərbaycanda keçirilir. Hazırda Kənd Təsərrüfatı Naziri İnam Kərimov festivalın keçirildiyi ərazidədir və əraziyə baxış keçirir. Asan pulu boş olacaq. Azərbaycana gəlmiş olsun heyvanlardır. Biz də o vaxtdan sonra seleksiya işləri aparmışıq. Ona yenə də müəyyən